Ağdam rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları Quzanlı qəsəbəsinin küçə və prospektlərinin kənarında dayanma-durma, parklama qaydalarını pozan eləcə də avtobus dayanacaqlarını piyada çəkilərini zəbt edən nəqil vasitələrinin sürücüləri ilə maarifləndirici söhbətlər aparıb. Ağdam rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin rəisi Allahverdiyev Allah bildirib ki, dayanma-durma qaydalarını pozan avtomobillərin sahibləri və piyadalar barəsində inzibati protokollar tərtib olunub, cərimələr yazılıb. Allah verdi, Allah verdi və onda bildirib ki, rayon polis şöbəsinin əməkdaşları bəzi şəxslərin işxaldan azad olan ərazilərə icazəsiz keçmələrində qarşısını alır.